Bakı Dövlət Universitetində təşkil olunan konferansda tariximizə qanla yazılan Xocalı soyqırımının dəhşətlərindən danışılıb. Qeyd olunub ki, 613 nəfər bu misli görülməyən bəşəri cinayətin qurbanı olub. Xocalı soyqırımı ilə bağlı cinayət işləri də qaldırılıb. Eyni zamanda dünyanın bir sıra dövlətləri bunu soyqırım kimi tanıyır. Eyni zamanda misal demək olar Amerika Birləşmiş Ştatlarının ştatlarının bəzilərində də bu soyqırım kimi tanınmaqdadır. Xocalıya ədalət kampaniyası bildiyiniz kimi Leyla xanım Əliyevanın rəhbərliyi ilə bu proses də davam edir. 20-ci əsrdə bəşəriyyətə qarşı törədilmiş ən dəhşətli qətliamlardan olan Xocalı soyqırımının bütün türk dünyasının faciəsi olduğu xüsusi qeyd edilib. Bir millətin evladı olaraq sevinçlə və kədərdə bir arada olduğumuz Azərbaycan xalqının tarihində yaşamış olduğu ən büyük katliam və soyqırım acısını Türkiye'deki 85 milyon insanımızla beraber hissediyoruz. Ne mutlu ve ne gururluyuz ki şehitlerimizin kanı yerde kalmadığı, kısasının alındığı ve bir daha hiç kimsenin ne Türkiye'ye ne Azerbaycan'a böyle bir soykırım ve katliam yapamayacağı bir zaman diliminde yaşıyoruz. Uzbek-Azerbaycan devletleri Özbekistan ve Azerbaycan tarihen birbirlerine yakın devletler olublar. Xocalı soyqırımda bütün dünya için faciəvi hadisədir. Elbette hadisəyle bağlı anım tədbirləri həm Özbək, həm də Azərbaycan xalqı üçün əhəmiyyətlidir. O dövrdə vətən üçün canını fəda edən hər Azərbaycanlının xatirəsi biz Özbək xalqının qəlbində yaşayır. Konferansda Prezident Müzəffər Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə 44 günlük vətən müharibəsində ordumuzun parlaq qələbəsi sayəsində Xocalı qurbanlarının da qisasının alındığı vurğulanıb. Rüstəm Mikayılzadə, Allahverdi Məmmədov, Rauf Məmmədov, Az TV Xəbər.